Fevralın 4-də günorta saatlarında Ağdam rayonu ərazisində partlayış baş verib. Hadisə nəticəsində əsgər Zeynalov Qubad İslamoğlu vəfat edib. Digər iki hərbi qulluqçumuz Babayev Nemət Novruzoğlu və Məlik Məmmədov Balaqardaş Mübarizoğlu müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Hazırda yaralılar həkim nəzarətindədir, həyatları üçün təhlükə yoxdur. Hadisə ilə bağlı cinayət işi açılıb, araşdırma aparılır. Müdafiə Nazirliyinin rəhbərliyi vəfat edən hərbi qulluqçunun yaxınlarına dərin hüznə başsağlığı verir. Allah rəhmət eləsin.